بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه. İmam Nəvavinin 40 hədis kitabının şərhini oxuyub tərcümə eləməyə davam edirik. Bugün səhifə 9-dan başlayaraq birinci hədisi oxuyub, onun şərhini oxuyub tərcümə edəcək. Müvəffəqiyyət Allah Taaladandır. Əl-Hədisul Əvvəl. Birinci hədis. عن أمير المؤمنين مؤمنlerin emri أبي حفص حفص'ın atası bu Ömer ibn Hattab radıyallahu anh'un künyesidir. أبي حفص Ömer ibn Hattab radıyallahu تعالى عنه قال مؤمنlerin emri أبو حفص Ömer ibn Hattab Allah ondan razı olsun demiştir. سمعت رسول الله صلى الله عليه وسلم Yəqul, mən Allah Rəsulunun belə dediyini eşitmişəm. Sallallahu aleyhi və səlləm, ona və ailəsinə Allahın salavatı və salamı olsun. İnnəməl ə'məlu bin niyyəti. Əməllər ancaq niyyətlərə görədir. Və innəmə li kulli imri'in mə nəvə. Hər kəsə yalnız niyyət etdiyi şey qalacaqdır. Fəmən kənət hicratuhu İlə Allahi və Rasulihi fə hicratuhu ilə Allahi və Rasuli. Kimin hicrəti Allah və onun Rasulu üçündürsə, onun hicrəti Allah və onun Rasuluna aiddir. Və mən kənət hicratuhu li dünya yusibuha əv imraətin yənkihuha fə hicratuhu ilə mə həcərə iləyhi. Kimin də hicrəti əldə edəcəyi dünya malına və ya evlənəcəyi qadına görədirsə, onun hicrəti hicrət etdiyi şeyə aiddir. Ravahu İmamə Əl-Mühəddisin. Bu hədisi mühəddislərin, hədis alimlərinin imam, iki imamı hesab edilən Əbu Abdillah Muhammed ibn İsmail ibn İbrahim ibn Əl-Mughirə ibn Bərdizbə Əl-Buxari və Əbul-Hüseyn Muslim ibn al-Haccac ibn Muslim al-Qushayri an-Nisaburi fi sahihayhima alladhayni huma asah al-kutub al-musannafati. Yəni bu hədisi hədis alimlərinin iki imamı hesab olunan Əbu Abdullah Muhammed ibn İsmail ibn İbrahim ibn al-Mughira ibn Bardizbə al-Buxari və Əbu Hüseyn Müslim ibn Hacac ibn Müslim el-Qushayri en-Nisaburi tərəfindən rivayet edilib fi sahihayhima sahih əsərlərində. Yəni həm İmam Buxarinin həm də İmam Müslimin sahih adlı əsərlərində. Əlləzeyni o sahihlər ki, hansılar ki huma asahil kutubil musannafa. Yazılmış ən mötəbər kitablardır. Yəni onların yazdığı kitablar ən mötəbər kitablar hesab edilir. Ən səhih hədislər toplusu. Əş-şərh, keçirik şərhə. An Əmiril Müminin. Və hu Əbu Hafs Ömər ibn Xattab radiyallahu anh. Möminlərin əmiri dedikdə Əbu Hafs, o Əbu Hafs Ömər ibn Xattabdır. Allah ondan razı olsun. Ələt ileyhil xilafətu بتعيين أبي بكر الصديق رضي الله عنه له خليفة له أنا أبو بكر الصديق الله ondan razı olsun صديقين onu təyin etməsiyle Ömer ibn Xattab'a keçmiştir. فهو حسنة من حسنات أبي بكر. Beləliklə o Abu Bakr'ın yaxşı əməllərindən hesab edilən bir əməldir. ونصبه في الخلافة شرعي. Və Ömər radiyallahu anhunu xəlifə təyin etməsi şəri baxımdan doğru hesab edilir. Liənnəlləzi ayyənəhu Əbu Bəkr. Çünki onu, Öməri yəni, təyin edən Əbu Bəkr olmuşdur. Və Əbu Bəkr təyyənə bi mübayəəti səhabəti ləhu fissəqifə. Və Əbu Bəkrin özü də sahabələrin onu yəni, xəlifə təyin edərək Səqifə deyilən yerdə. Onu xəlifə təyin edərək ona beyət etməsi ilə xəlifə olmuşdur. Fəxilafətuhu şəriyyətun kəxilafəti Əbi Bakr. Yəni, xilafətuhu Ömərə qayıdır yenə. Ömər radiyallahu anhunun xilafəti
Əbu Bəkir radiyallahu anhın xilafəti kimi şəri cəhətdən mötəbər xilafət hesab edilir. Və ləqəd əhsənə Əbu Bəkrin ixtiyaran heysu ixtara Ömər ibn Xattab radiyallahu anhın. Əbu Bəkir radiyallahu anhı Ömər radiyallahu anhını xəlifə seçərək ən doğru seçimi etmişdir və ən yaxşısını etmişdir. Və fi qavlihi səmi'tu Ömər ibn Xattab radiyallahu anhının hədisdə deməsi ki, mən Peyğəmbər s.ə.v-dən eşitdim, yəni səmi'tu deməsi, eşitdim deməsi, dəlilun alə ənəhu əxəzəhu minən nəbiyyi sallallahu aleyhi və səlləmə bilə vasıta. Bu, eşitdim sözünü Peyğəmbər sallallahu aleyhi və səlləmdən eşitdim deməklə deməsi dəlildir ki, sübutdur ki, Ömər radiyallahu anhu bu sözü Allah Rasulundan heç bir vasitə olmadan birbaşa eşidib götürüb. Və ləcəbu, amma təəccüblü olan burasıdır ki, ənə həzəl hədis, bu hədisi ləm yarvihi an Rasulillahi sallallahu aleyhi və səlləm illə Umar radiyallahu anhu ma'a əhəmmiyyətihi. Lakin təəccüblü olanı burasıdır ki, bu hədisi əhəmiyyətli olması ilə yanaşı Ömər radiyallahu anhudan, Allah ondan razı olsun. Başqa heç kim Allah Rasulü sallallahu aleyhi və səlləmdən rəvayət etməmişdir. Lakin ləhu şəvahid fil Qur'an və sünnə. Lakin bu hədisə ləhu, yəni lil hədis, yəni. Lakin ləhu şəvahid. Bu hədisin Qur'an və sünnədən bir çox bu mənaya gələn ayət və hədislər vardır. Şəvahid eyni mənada olan hədis və Qur'an ayələri. Fəfil Qur'an yəqulullahu ta'ala. Qur'an-ı Kerimdə Allah Ta'ala buyurur ki, وَمَا تُنْفِقُونَ إِلَّا بِتِغَاءَ وَجْهِ اللّٰهِ. Siz, yəni müminlər, onu ancaq Allahın üzünü dilədiyinizə görə sərf edirsiniz. فَهَذِهِ نِيَّتٌ. Bu da niyyət mənasını verir. وَقُولُهُ تَعَالَى مُحَمَّدٌ رَسُولُ اللّٰهِ. Məhəmməd Allahın elçisidir. وَالَّذِينَ مَعَهُ أَشِدَّاءُ عَلَى الْكُفَّارِ رُحَمَاءُ بَيْنَهُمْ. Onunla bərabər olanlar kafirlərə qarşı şiddətli, öz aralarında isə mərhəmətlidirlər. تَرَاهُمْ رُكَّعًا سُجَّدًا يَبْتَغُونَ فَضْلًا مِنَ اللَّهِ وَرِضْوَانًا. Sən onları rüku və səcdə edən görərsən və bununla Allahdan lütf və razılıq diləyən görərsən. Və hədihi niyyətun. Bu da əməldə niyyətə dəlil olan ayədir. Və qalən nəbiyyü sallallahu aleyhi və səlləmə li Sa'd ibn Əbi Vəqqas radiyallahu anhu, Allah Rasulü sallallahu aleyhi və səlləm Sa'd ibn Əbi Vəqqas, Allah ondan razı olsun, belə demişdir. وَعْلَمْ بِلْ كِ أَنَّكَ لَنْ تُنْفِقَ نَفَقَةً تَبْتَغِي بِهَا وَجْهَ اللّٰهِ إِلَّا اُجِرْتَ عَلَيْهَا حَتَّى مَا تَجْعَلُهُ فِي فِي اِمْرَأَتِكَ. Bil ki, sen Allah'ın yüzünü isteyerek xərclədiyin elə bir xərc, elə bir nəfəqə yoxdur ki, ona görə savab, mükafat kazanmayasın. Hətta yoldaşının, həyat yoldaşının ağzına qoyduğun loxmanın belə savabını qazanacaqsan. Fəqavluhu təbtəqi bihə vəcəllah fəhəzihi niyyətun. Və burada Allah elçisinin Allahın üzünü istəyərək, mükafatını istəyərək, Allahın üzünü istəyərək sözü fəhəzihi niyyətun. Bu da bir niyyətə dəlalət edir. Fəlmühim, yəni burada əsas məqsəd nədir? Ənə mə'nəl hədis səbitun bil Qur'an və sünnə. Ömər ibn Xattab radiyallahu anhunun rəvayət elədiyi hədisin mənası Qur'an və sünnə ilə sabittir. Və lafzul hədis infaradə bihi Ömər radiyallahu anhum. Amma hədisin ləfzinə gəlincə isə bu ləfzi yalnız Ömər, Allah ondan razı olsun, rəvayət etmişdir. Lakin tələqqətuhu l-ümmətu bil-qabulit-tam. Lakin bu hədisi İslam ümməti tam şəkildə qəbul etmişdir. Hətta innəl Buxariyyə rahiməhullah saddara kitabəhu əs-sahih bi hədəl hədis. Yəni buna bir misal olaraq bunu da qeyd edirik,
qeyd eləmək olar ki, Buxari rahimehullah öz səhih kitabını belə bu hədislə başlamışdır. Qauluhu sallallahu aleyhi ve sellem, Allah elçisinin belə deməsi: İnnamal a'malu binniyat ve innama likulli imrin ma nawa. Əməllər ancaq niyyətə görədir. Hər kəsə yalnız niyyət etdiyi şey qalacaqdır. Li hadihil cümlə min haythul bahth cihatan. Bu cümlənin araşdırmaq baxımından iki cəhətdən araşdırmaq olar. Natakallamu awwalan ala ma fiha min al-balagha. İlk öncə onun haqqında, yəni bəlağət cəhətindən danışacağıq. Fəqoluhu innamal a'malu binniyyat. Allah Rəsulunun əməllər ancaq niyyətə görə, niyyətlərə görədir deməsi: Fihi min awjihil balagati al-hasr. Bu cümlədə bəlağət baxımından xüsusiləşdirmə vardır. Wa huwa, və bu nədir? İsbatul hukmi fil mazkur, hökmün qeyd olunana xüsusiləşdirilməsi. Və nəfyuhu amma siva, qeyrlərindən bu hökmü inkar etmək. Və tariqul hasr, xüsusiləşdirməyin yönü bu formadadır: İnnəmə li ənnə innəmə tufidul hasr. Yəni burada hasr ədatı olan innəmə kəlməsidir. Çünki xüsusiləşdirmək mənası daşıyır. Fəyidə qultə, məsələn desən ki, Zeydun qayimun, Zeyd ayaq üstədir. Fəhədə leysə fihi hasrun. Burada bu cümlədən xüsusiləşdirmək anlaşılmır. Və idə qultə, innəmə Zeydun qayimun. Amma əgər desən ki, innəmə Zeydun qayimun, ayaq üstə duran yalnız Zeyddir. Fəhədə fihi hasrun. Burada xüsusiləşdirmək var. Və ənəhu leysə illə qaymən. Yəni Zeydin yalnız ayaq üstə durduğunu xüsusiləşdirirsən. Və kədəlikə qoluhu sallallahu aleyhi və səlləm və innəmə li kulli imrin ma nawa. Yəni Allah elçisinin sallallahu aleyhi və səlləmin sözü, bu sözü də həmçinin eyni qaydadadır. Və innəmə li kulli imrin ma nawa. Və hər bir şəxsə yalnız niyyət etdiyi vardır. Və fi qavlihi sallallahu aleyhi və səlləm, Allah Rəsulunun sallallahu aleyhi və səlləmin bu sözündə isə: Və mən kənət hicratuhu li dünya yusibuha av imraətin yənkihuha fə hicratuhu ilə mə həcərə iləyik minəl bəlağati ixfa'u niyyəti mən həcərə li dünya. Allah Rəsulunun kimin də hicrəti əldə edəcəyi dünya malına və ya evlənəcəyi qadına görədirsə, onun hicrəti hicrət etdiyi şeyə aiddir. Bu cümləsində bəlağət baxımından minəl bəlağəti ixfa uniyyəti mən həcər eləyi. Bəlağət baxımından, yəni dünya üçün hicrət edən, köç edənin niyyətinin gizlədilməsi vardır. Li qavlihi fə hicrətuhu ilə mə həcər eləyi. Onun hicrəti hicrət etdiyi şey üçündür. Burada Allah Rəsul demədi ki, ilə dünya yusibuha, dünyanı qazanmaq üçün. Fəidətul bəlağiyyətu fi dəlikə. Və buradakı, bu cümlədəki bəlağət baxımından olan fayda budur ki, fi dəlik hiyə təhqiru mə həcər eləyhi hədər racun. Dünya üçün hicrət edən insanın niyyətinin necə aşağılıq bir şey olmasını göstərmək üçündür. Ey, leysə əhlən li ən yudqara. Yəni ki, yəni onun niyyəti heç deyilməyə layiq olan deyil. Bəl yukənnə anhu bi qovlihi ilə mə həcər eləyhi. Buna görə də ona kinayələ şəkildə hicrət etdiyi şey üçündür deyilmişdir. Və qovluhu, Allah Rəsulunun deməsi ki, mən kənət hicrətuhu ilə Allahi və Rəsulihi və əl-cavabu fə hicrətuhu ilə Allahi və Rəsulihi fə zəkarahu tənvihən bi fadlihi. Yəni Allah Rəsulunun deməsi ki, kimin hicrəti Allaha və onun elçisi nədirsə və bunun cavabında deməsi ki, fə hicrətuhu, onun hicrəti Allaha və elçisinədir, fə zikruhu tənvihən bi fadlihi. Yəni bunu qeyd eləməsi bu əməlin fəzilətini xüsusilə vurğulamaq üçündür.
وَمَنْ كَانَتْ هِجْرَتُهُ لِدُنْيَا يُصِيبُهَا اَوْ اِمْرَأَةٍ يَنْكِحُهَا فَهِجْرَتُهُ اِلَى مَا هَاجَرَ اِلَيْهِ. Amma bu cümlədəki kimin hicrəti dünya malını qazanmaq və ya bir qadınla evlənmək üçündürsə, onun hicrəti hicrət etdiyi şey üçündür deməsi və burada وَلَمْ يَقُلْ və deməməsi ki, اِلَى دُنْيَا يُصِيبُهَا اَوْ اِمْرَأَةٍ يَنْكِحُهَا cümlənin cavabında dünyanı qazanmağa və yaxud da ki, qadınla evlənmək üçündür deməməsi لِأَنَّ ف۪يهِ تَحْقِيرًا لِشَأْنِ مَنْ مَا هَاجَرَ اِلَيْهِ وَهِيَ الدُّنْيَا اَوْ وَالْمَرْأَ Yəni, onun hicrət etdiyi niyyətin çox hətli, yəni aşağılıq bir şey olmasını bildirmək üçün, xüsusi vurgulamaq üçün اَمَّا مِنْ جِهَةِ الْيَرَابِ وَهُوَ الْبَحْثُ الثَّانِي cümlənin quruluşu baxımından təhlilinə gəlincə və bu da bu cümlələrin ikinci cəhətdən araşdırmasıdır. Fəqoluhu sallallahu aleyhi və səlləm yəni Allah Rasulunun sallallahu aleyhi və səlləmin innəməl əmalu bin niyyət deməsi həqiqətən əməllər niyyətə bağlıdır deməsi mübtədəun ərəbcə mübtədəun və xəbər mübtədə və xəbərdən ibarətdir. Buradakı əl-əməl sözü mübtədə və niyyət xəbərhu, onun xəbəridir. Və innəmə li kulli imrin mə nəvə aydan mübtədəun və xəbər. Və hər bir şəxsə niyyət etdiyi şey vardır. Cümləsində də mübtədə və xəbər vardır. Lakin quddiməl xəbər aləl mübtədə. Lakin burada xəbər mübtədədən öncəyə keçirilmişdir. Nə üçün? Liənnəl mübtədə fi qovlihi və innəmə li kulli imrin mə nəvə huwa ma nawa mutaakhir çünki hədisdə qeyd olunan və hər bir şəxsə niyyət etdiyi vardır cümləsində ma nawa niyyət etdiyi vardır sözü mübtədadır və sonda gəlmişdir faman kanat hicratuhu ila allah və rasulihi fa hicratuhu ila allah və rasulihi hadihi cümlətun şartiyyə Qeyd olunan bu cümlə ki, kimin hicrəti Allaha və onun elçisinədirsə, onun hicrəti Allaha və elçisinədir. Bu cümlə şərti cümlədir. Ədətu şərt fiyhə mən. Və bu cümlədə şərt ədatı mən kəlməsidir. Fəmən kəlməsindəki olan mən. Və fi'lu şərt, şərtin feyli isə kənət. Kəlməsidir. Və cavabu şərt, şərtin cavabı isə fəhicrətuhu iləllahi və rəsuli. Allah və rəsuluna hicrət etməsidir cümləsidir. Və həkədə nəqulu fi ərabi qovlihi və mən kənət hicrətuhu li dünya yusibuha. Eyni təhlili də biz Allah rəsulunun kimin niyyəti, hicrəti dünyaya və dünyanı qazanmaq üçündürsə, dünya malını qazanmaq üçündürsə cümləsindən də keçərlidir. Əmmə fil lüğəti fənəqul. İndi isə cümlələrdə istifadə edilən yəni sözlərin lüğəti mənasına gəlincə. Əl-əməl. Əl-əməlu cəmu'u əməl. Əl-əməl kəlməsi əməl sözünün kəlməsinin cəmidir. ويشمل أعمال القلوب وأعمال النطق وأعمال الجوارح فتشمل هذه الجملة الأعمال بأنواعها وأمل dedikdə burada əməllər dedikdə həm qəlb əməlləri həm dillə deyilən sözlər dilin əməlləri və həmçinin əzaların əməllərini əhatə edir. فتشمل هذه الجملة الأعمال بأنواعها Və bu cümlə əməlləri bütün növləri ilə əhatə edir. Fəl-əmalul qalbiyyə qəlb əməllərinə gəlincə mə fil qalbi minəl əməl kəttəvəkkülə aləllah vəl-inəbəti ileyh vəl-xəşyətu minhu və mə əşbəhə dəlikə qəlb əməllərinə gəlincə qəlbdə olan əməllərə misal olaraq
Allaha təvəkkül etmək, ona tərəf dönmək, ondan bağışlanma diləmək, həmçinin vəl-xəşyətü minhu, ondan qorxmaq, və mə əşbəh edərək və buna bənzər əməllər nəzərdə tutulur. Vəl-əmələn nutqiyyə, yəni dil ilə edilən əməllərə gəlincə, mə yandıqu bihi lisən, dillə deyilən hər bir şeyə, hər bir şey bura daxildir. Və mə əksər əqvəli lisən, və dilin sözləri, dilin əməlləri necə də çoxdur. Və lə ələmü şeyən minəl cəvarixi əksər əmələn minəl lisən, yəni dil qədər çox əməl edən başqa bir bədən üzvü tanımıram. Allahumma illa an takuna al-ayn aw al-udhn. Yəni yalnız bunu istisna etmək olar ki, gözlə qulaq bundan istisna ola bilər. A'malul al-jawarihiyya, a'malul yadayni var-rijlayn və məşbəhə zəlikə. Digər bədən üzvlərinin əməlləri isə nə əməllərindən misal isə əllərin, ayaqların və buna bənzərlərin əməlləri nəzərdə tutulur. İmam Nəvavinin topladığı 40 hədisin şərhi kitabını oxumağa davam edirik. Şərh edən Şeyx Alim Muhammed ibn Salih Əl-Üthəymindir, rahiməhullah. Allah onların hər ikisini rəhmət eləsin. Bugünkü dərsimiz 12-ci səhifə 3-cü abzasdan başlayır. Müəllif hədisi 1-ci hədisi şərh edərkən buyurur ki, Əl-əmalu bin-niyyət. Əl-niyyət cəm'u niyyə. Hədisdə qeyd olunan Əl-əmalu bin-niyyət. Əl-niyyət kəlməsi niyyət sözünün cəmidir. Vahiyyə, niyyət sözünün mənası nədir? O, vahiyyəl qasdu. Niyyət sözünün məqsəd, qəsd mənasını verir. Və şərən, şəri cəhətdən isə niyyət. Əl-əzmu alə fi'lil ibadəti təqarrubən ilallahi ta'alə. Allah-u Teala'ya yaxınlaşmaq məqsədi ilə ibadət etməyə əzm etmək niyyət adlanır. Və məhəlluhə əl-qalbu. Məhəlluhə, hə burada qayıdır niyyətə yenə. Niyyətin yeri qəlbdir. Fəhiyə əməlun qalbiyyun. Niyyət qəlb əməlidir. Və lə təalluqə lil-cəvarixi bihə. Digər əzaların onunla əlaqəsi yoxdur. Və innəmə likulli mri'in, ey likulli insanin. Burada hər bir şəxsə dedikdə hər bir insan nəzərdə tutulur. İmri, insan mənasını verir yəni. Mənəvə, niyyət etdiyi vardır. Ey mənəvəhu. Və huna məsələ. Burada bir məsələ var. Həl hətənil cümlətəni biməna vahid əv müxtəlifətən. Bu iki cümlə bir məna daşıyır, yoxsa iki müxtəlif cümlədir. Burada söhbət İnnəməl əmalu bin niyyət və innəmə likulli mri'in mənəvə. Bu iki cümlədən gedir. Sonra bu izah edərkən buyurur ki, Əl-cəvab, yəcibu ən nə'ləm, ənəl əslə fil kələm, ət-təsisu dunət təvkid. Bilməmiz lazımdır ki, danışıqda əsl odur ki, istənilən bir cümlə yeni inşa edilmiş fikri bildirir. Özündən öncə gələn cümlənin təkid edici mənası daşımır. Və mə'nət təsis. Təsis nə deməkdir? Bunu izah edir. Ənəl-səniyyətə ləhə mə'nən müstəqil. Yəni, ikinci cümlənin müstəqil mənası olduğu deməkdir. Yəni, ikinci cümlə müstəqil məna daşıyır deməkdir. Və mə'nət təvkid, təvkidin mənası isə Ənəl-səniyyətə bimə'nəl-ulə. Yəni, ikinci cümlə ilə birinci cümlə ilə eyni mənadadır. Və lil-üləmə rahiməhumullah fi həzihil məsələti rəyən. Və alimlərin də bu məsələdə iki rəyi vardır. Əvvəluhumə, onlardan birincisi, ənəl cümlətəyni biməənin vahid. Bu iki cümlənin bir məna daşıdığını, eyni mənalı olduğu rəydə olanlar var. Fəqəd qalən nəbiyyü sallallahu aleyhi və səlləm, innəməl əmalu bin niyyət və əkkədə zəlikə bi qavlihi və innəmə likulli mri'in mənəvə. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm burada həqiqətən əməllər yalnız niyyətlərə görədir, deyir və sonra isə və hər bir şəxsə yalnız niyyət etdiyi vardır cümləsi ilə birinci cümləni gücləndirir, onu vurğuluyur. Və rəyü-səni, ikinci rəyə görə isə, ənəl-səniyyətə qayrul-ulə. İkinci cümlənin
birinci cümlədən fərqli bir cümlə olduğu rəyidir. Fərqələmu min bəbi təsis, lə min bəbi təvkid. Və belə olduqda da ona görə deyilir ki, istənilən bir cümlə hər zaman yeni inşa edilmiş, yeni bir fikir bildirən cümlədir. Birinci cümlənin gücləndirən, qüvvətləndirən cümlə deyildir. Vəl-qaidətu və qayda da budur ki, ənəhu izə daral əmru beynə kəvnil kələmi təsisən əv təvkidən, fəinnənə nəcəaluhu təsisən və ən nəcəaləs-səniyə qayrəl-ulə. Qayda bizə bunu deyir ki, əgər bir cümlə, bir söz, yeni inşa edilmiş cümlə və yaxud da ki, özündən əvvəlki cümlənin gücləndirən, təkid edən cümlə olub-olmaması arasında dövr edirsə, biz bu cümlənin yeni inşa edilmiş, yeni məna daşıyan cümlə olmasını götürməliyik və ikinci cümlənin birinci cümlədən fərqli olduğunu deməliyik. لِأَنَّكَ لَوْ جَعَلْتَ الثَّانِي هُوَ الْأَوَّلِ Çünki sən əgər ikinci cümləni elə birinci cümlə olduğunu desən, yəni eyni məna daşıdığını desən, سَارَ فِي ذَلِكَ تِكْرَار Burada artıq təkrarın baş verdiyini demiş olursan, bu da öz növbəsində يَحْتَاج إِلَى أَنْ نَعْرِفَ السَّبَبِ Bu təkrarın səbəbini bilməmizə ehtiyac olur. وَالسَّوَابُ Doğru olan odur ki, اَنَّ الثَّانِيَةَ غَيْرَ الْأُولَى İkinci cümlə, birinci cümlədən fərqli bir cümlədir. فَالْأُولَى بِعْتِبَارِ الْمَنْوِي وَهُوَ الْعَمَلِ Birinci cümlədə qeyd olunan niyyətin edilmə etibarı ilə, əməl etibarı ilə deyilmiş cümlədir. وَالثَّانِيَ İkinci cümlə isə بِعْتِبَارِ الْمَنْوِي لَهُ وَهُوَ الْمَعْمُولُ لَهُ İkinci cümlə isə əməlin nə üçün edilməsi etibarı ilə deyilmiş cümlədir. الْمَنْوِي لَهُ Nə üçün edilməsi, kim üçün edilməsi, hansı niyyətlə edilməsi məqsədi etibarı ilə bunu açıqlayan cümlədir ikinci cümlə. هَلْ أَنْتَ عَمِلْتَ لِلَّهِ اَوْ عَمِلْتَ لِلْدُّنْيَا Yəni, sən əməli Allah üçün mü etdin, yoxsa dünya üçün mü etdin? وَيَدُلُّ لِهَذَا مَا فَرَّعَهُ عَلَيْهِ النَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ فِي قَوْلِهِ Bu dediyimizə də Allah elçisinin sallallahu aleyhi ve sellemin, ona Allah'ın salavatı ve salamı olsun. Bu cümlelerden sonra qeyd elədiyi sözləri dəlalət edir. فَمَنْ كَانَتْ هِجْرَتُهُ إِلَى اللَّهِ وَرَسُولِهِ فَهِجْرَتُهُ إِلَى اللَّهِ وَرَسُولِهِ وَعَلَى هَذَا يَبْقَى الْكَلَامُ لَا تِكْرَارَ فِيهِ Kimin hicreti Allah'a ve onun elçisinədirsə, onun hicreti ilə Allah'a ve onun elçisinədir cümləsi bu söylədiyimizin daha doğru olduğunun sübutudur. وَعَلَى هَذَا Elə buna əsasən də deyirik ki, يَبْقَى الْكَلَامُ لَا تِكْرَارَ فِيهِ Bu sözlərdə, bu cümlələrdə təkrar olan bir şey yoxdur. وَالْمَقْصُودُ مِنْ هَذِهِ النِّيَّةِ تَمْيِيزُ الْعَادَاتِ مِنَ الْعِبَادَاتِ وَتَمْيِيزُ الْعِبَادَاتِ بَعْضُهَا مِنْ بَعْضُ Və burada məqsəd, bu niyyətdən məqsəd, adətləri ibadətlərdən və həmçinin ibadətləri biri-birindən fərqləndirən, ayıran niyyət. وَتَمْيِيزُ الْعَادَاتِ مِنَ الْعِبَادَاتِ مِثَالُهُ Adətləri ibadətlərdən fərqləndirən niyyətə misal olaraq, əvvələn birinci misal, الرَّجُلُ يَأْكُلُ الطَّعَامَ شَهْوَةً فَقَدْ Bir insan yeməyi xoşladığına görə yeyir. وَالرَّجُلُ الْآخَرُ يَأْكُلُ الطَّعَامَ اِمْتِثَالًا لِأَمْرِ اللَّهِ عَزَّ وَجَلَّ فِي قَوْلِهِ وَكُلُوا وَاشْرَبُوا Digər bir insan isə yeməyi Allahu Teala'nın yeyin və için ayəsinə riayət etmək niyyəti ilə yeyirsə, əklü səni ibadə. Bu ikincinin yeməsi ibadət sayılır. Və əklü əvvəli adətun. Birincinin yeməyi isə adətdir. Səniyən, başqa ikinci bir misal. Ər-raculu yağtəsilu bilməib təbarrudən. Bir insan sərinləmək üçün çimir. وَالثَّانِ يَغْتَسِلُ بِالْمَاءِ مِنَ الْجَنَابِ İkincisi isə cənabətdən, cənabət quslu niyyəti ilə, su ilə çimir. فَالْاَوَّلُ عَادَ Birinci şəxsin etdiyi adət وَالثَّانِ عِبَادَ İkincisinin etdiyi isə ibadət hesab edilir. وَلِهَذَا buna əsasən də demək olar ki لَوْ كَانَ عَلَى الْاِنْسَانِ جَنَابَ Əgər bir insanın boynunda cənabət quslu var idisə, cənabət var idisə ثُمَّ اِنْغَامَسَ فِي الْبَحْرِ لِلْتَبَرُّدِ ثُمَّ صَلَّ فَلَا يُجْزِئُهُ ذَٰلِكَ
Əgər bir insanın boynunda cənabət quşlu ola-ola dənizə sərinləmək məqsədi ilə girər, sonra isə namaz qılarsa, bu ona fayda verməz. لِأَنَّهُ لَا بُدَّ مِنَ النِّيَّةِ Çünki niyyət labüddür. وَهُوَ لَمْ يَنْوِ التَّعَبُّدَ وَإِنَّمَا نَوَ التَّبَرُّدَ Burada bu insanın niyyəti sərinləmək olub, ibadət məqsədi ilə, ibadət niyyəti ilə etməyib. وَلِهَذَا قَالَ بَعْضُ أَهْلُ الْعِلْمِ Buna görə də bəzi alimlər belə demişlər. İbadətu əhlil qafləti adət. Qəflət əhlinin, qafillərin ibadətləri də belə adətdir. Və adətu əhlil yəqadəti ibadət. Ayıq insanların, bilikli insanların adətləri də belə ibadət sayılır. İbadətu əhlil qafləti adətun misaluhum. Qəflət əhlinin ibadətlərinin adət olmasına misal, Mən yəqumu və yətəvəddəu və yusalli və yəzhəbu aləl adə. Bir şəxsin adəti üzrə durub dəstəmaz alıb namaz qılması və bunu adəti üzrə etməsi. Bu, adət halına alıb və bu bunun üçün adət sayılır. Və adətu əhlil yəqadəti ibadətu. Misəluhu və diqqətli insanların, ayıq insanların adətlərinin belə ibadət olmasına misal olaraq, Mən yəkulu imtisələn li əmrillə yuridu ibqa nəfsihi. Bir şəxsin yemək yeyərkən Allah-u Teala'nın əmrinə riayət etmək məqsədi ilə, özünün, nəfsinin sağ qalması məqsədi ilə və yuridu təkəffufu əninnəs, insanlara ehtiyacının olmaması məqsədi ilə yemək yeyərsə, fəyəkunu zəlikə ibadə. Bu, onun üçün ibadət hesab olunur. Başqa bir misal, və racülün axar ləbisə thəubən cədidən yuridu ən yətərəffə abisiyəbihi. Fəhəzə lə yücər. Bir insan yeni bir paltar geyinməkdə məqsədi, yəni təkəbbürlü etmək olarsa, bu insan buna görə savab qazanmır. Və axar ləbisə thəubən cədidən yuridu ən yə'rifən nəsu qadra ni'mətilləhi aleyhi və ənəhu qani. Digər bir şəxs isə yeni paltarlar geyinir və bununla məqsədi onun, Allahın ona verdiyi nemətlərin nə qədər olmasını görsətmək və onun ehtiyacsız olmasını görsətmək məqsədi ilə geyinərsə yeni paltarını fəhəzə yücər. Bu insan buna görə savab qazanır. Başqa bir misal. Və racülün axırı ləbisə yevməl cüməti əhsənə thiyəbihi liyənəhu yevmü cümətin hədihi adə. Bir insan cümə günü olduğu üçün adəti üzrə yeni paltarlar geyinirsə, yaxşı paltarlar geyinirsə, Bu, onun üçün adət sayılır. وَالثَّانِ لَبِسَ أَحْسَنَ ثِيَابِهِ تَأَسْيًا بِالنَّبِيِّ صَلَى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ فَهَذِهِ عِبَادَ İkinci şəxs isə Peyğəmbər sallallahu aleyhi və səlləmə, ikincisi isə ən yaxşı paltarlarını Peyğəmbər sallallahu aleyhi və səlləmə tabiçilik məqsədi ilə geyinirsə, bu, onun üçün ibadətdir. تَمْيِزُ الْعِبَادَتْ بَعْضُهَا مِنْ بَعْضِ Misalu, bir ibadətin digərindən fərqləndirməyin misalı. Raculun yusalli rəkaətəyn yənvi bizəlikə tətəvvə. Bir insan iki rükət namaz qılır və niyyəti nafilə namazı, əlavə namazdırsa və axar yusalli rəkaətəyn yənvi bizəlikə fəridə və başqa birisi isə iki rükət namaz qılır və niyyəti, fərz namazı niyyəti edirsə fəl-əmələni təməyyəzə bin niyyə. Burada iki eyni əməl niyyətinə görə fərqləndi. Hədə nəflun və hədə vacibun. Birinin nafilə, digərinin isə vacib olması bilindi. Və alə hədə fəqis. Digər əməlləri də buna uyğun şəkildə müqayisə idi. İzən, əl-məqsudu bin niyyə. Beləliklə, yekunda demək olar ki, niyyətdən məqsəd, təmyizul ibadət, bağduha min bağd, kənnəfli ma'al fəridə, əv təmyizul ibadəti minəl adət. Bəzi ibadətləri bir-birindən fərqləndirmək, nafiləni fərzdən fərqləndirmək kimi və ya ibadətləri adətlərdən fərqləndirməkdir. Və ələmənlə niyyətə məhəlluhəl qəlb və bil ki, niyyətin yeri qəlbdir. Və lə yuntaqu bihə itlaqın və heç zaman onu dillə tələffüz etmək edilmir, dillə tələffüz edilmir. لأنك تتعبد لمن يعلم خائنة الأعين وما تخفي الصدور. Çünki sən elə birisinə ibadət edirsən ki,
O gözlərin xəyanət etməsini və qəlblərdə, sinələrdə, kökslərdə gizlədiləni belə bilir. Vallahu Teala alimun bima fi qulubi ibadihi. Allahu Teala insan qullarının qəlblərində olanları belə bilir. Wa lesta turidu an taquma bayna yaday man la ya'lamu hatta taqula atakallamu bima anwi li ya'lama bihi. Və sənin qarşısında durmaq istədiyin bilməyən biri deyil ki, sən niyyətini dilvə gətirəsən ki, o nə üçün etdiyini bilsin. İnnama turidu an taqifa bayna yaday man ya'lamu ma tuwaswisu bihi nafsuk. Yəni sən qarşısında durmaq istədiyin sənin nəfsinin özüvə vəsvəsələrini belə bildiyi birinin qarşısında dayanırsan. Və ya'lamu mutaqallabak və madik və hadirak. Sənin etdiklərinin və keçmişinin hal-hazırda olanını bilən birisinin qarşısında dayanırsan. Və lihəzə ləm yərid an Rasulillahi sallallahu aleyhi və səlləm və lə an ashabihi ridvanullahi aleyhim ənnəhum kənu yetələffəzuna bin niyyəti. Və buna görə də nə Allah Rasulunun, ona Allahın salavatı və salamı olsun, nə də ki, onun əshabələrindən, Allah onların hamısından razı olsun, niyyətlərini tələffüz etməklərinə dair heç bir əsər, heç bir hədis varid olmayıb. Və lihəzə fənnutqu bihə sirran əv cəhran bidətun yünhə anhə. Və buna əsasəndə deyirik ki, niyyəti tələffüz etmək fərq etməz. Bunu gizlində və yaxud da ki, açıq şəkildə edirsən, bu bidətdir və bundan qadağan edilir. Xiləfən limən qalə min əhlil ilm, innəhu yantıqu bihə cəhran. Və bu bütün bu söylədiklərimiz bəzi alimlərin dedikləri, yəni niyyəti səslə tələffüz edilməlidir deməyinə müxalifdir. Və bəzihim qal və bəziləri hətta deyiblər ki, yantıqu bihə sirran. Bu niyyəti gizli şəkildə tələffüz eləyir. Və alləlu zəlikə min əcli ən yutabiqəl qalb əllisən. Və bunu belə izah ediblər ki, qoy dillə qəlb bir-birinə üst-üstə düşsün. Bu məqsədlə. Dillə gizlindən demək məqsədə uyğun hesab edibmişlər. Ya subhanallah. Yəni bu çox təəccüblü bir şeydir. Allah təala belə bir şeylərdən münəzzəhdir, nöqsanlardan münəzzəhdir. Ya subhanallah, bu təəccüb, inkar mənası verən bir nidadır. Eynə Rasulullah sallallahu aleyhi və səlləmə an hədə. Allah Rasulu sallallahu aleyhi və səlləm bu dediklərinizdən nə üçün etməyib, nə üçün, o hardadır, bu dediklərinizin hardan götürürsünüz? Eynə Rasulullah sallallahu aleyhi və səlləmə an hədə. Bu söylədiklərinizdən Allah Rasulu nə qədər uzaqdır? Lau kana hada min şer'ir Rasul sallallahu aleyhi ve sellem laf'alahu huwa ve bayyanahu lin-nas. Əgər bu söylədikləriniz Allah Rasulunun şəriətindən olsaydı, bunu özü edər və insanlara açıqlayardı. Ve yuzkaru anna ammiyan min ahli Necd kana fil-Mescidil Haram. Belə bir hadisə nəql edilir ki, bir dəfə Necd sakinlərindən olan bir avam insan Kəbə məscidində olarkən arada ən yusalliyə salata zuhri zöhr namazını qılmaq istədi. Və ilə cənibihi raculun la ya'rifu illəl cəhra bin niyyə. Və onun yanında yəni, niyyəti yalnız tələffüz etmək, uca səslə niyyəti tələffüz etməyi bilən bir şəxs düşür namazda yanına. Və ləmmə uqimət salatu zuhur günorta namazının, zöhr namazının iqaməsi verildikdə qala ar-raculu allazi kana yantiqu bin-niyyə, yəni niyyətini dili ilə deyən şəxs belə deməyə başladı. Allahumma inni nawaitu an usalli salata az-zuhr. Allahum mən zöhr namazını qılmağa niyyət etdim. Arba rak'atin lillah. 4 rükət qılmağı Allah üçün qılmağı niyyət etdim. Xalfə imamül məscidil haram, Kəbə məscidinin, məscidül haramın imamının arxasında qılmağa niyyət etdim. Və ləmmə aradə ən yükəbbir və bunu dedikdən sonra təkbir gətirib namaza qoşulmaq istəyəndə qalə ləhul əmmi,
nəcdli olan avam ona belə dedi. İsbir ya racun. Səbirli ol, ey kişi. Bəqi aleykə tarix və yom və şəhər və sənə. Sən hansı tarixdə, ayın neçəsində, neçənci ildə deməyi unutdun. Fətəəccəbər racun. Bu sözdən kişi təəccübləndi.